Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Sən bizimsən, bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasından bugün 100 il ötür. 1918-ci il may ayının 28-də Azərbaycan Xalq Cümhuriyyəti Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət yaradıldı. Bu respublika azərbaycanlıların tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoyub. Məmmədəmir Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli cümhuriyyət və ilk demokratik hüquqi və dünyəvi dövlət nümunəsi oldu. Müstəqil Azərbaycan Cümhuriyyəti qısa ömründə böyük işlər gördü. İlk dəfə qadınları seçim hüququ tanıdı. Qadın-kişi bərabərliyini təmin etdi. Milli ordu, milli pul yaratdı. Azərbaycan Demokratik Cümhuriyyətini rəsmi sürətdə tanıyansa ilk Osmanlı dövləti oldu. 1918-ci ilin 9 noyabr tarixində Məmmədəmir Rəsulzadənin təklifi əsasında Azərbaycan Demokratik Cümhuriyyətinin 3 rəngli bayrağı qəbul edildi. O zamana qədər Azərbaycan Demokratik Cümhuriyyətinin bayrağı qırmızı rəngdə idi. Azərbaycan Demokratik Cümhuriyyəti gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərə bildi. Təəssüflər olsun ki, müstəqil Azərbaycan Cümhuriyyəti 2 yaşına çatmadan bolşeviklərin hücumuna məruz qaldı. Sovetlər Birliyi Azərbaycanı məcburi sürətdə öz tərkibinə daxil etdi. Bolşeviklər tərəfindən devrilməsinə baxmayaraq istiqlal ideyası yenilmədi və 1991-ci ildə Sovet imperiyasının dağılması ilə Azərbaycan yenidən öz müstəqilliyini elan etdi. 28 may Cümhuriyyət günü 1990-cı ildən bu yana dövlət bayramı kimi qeyd edilir. Ermənistan Silahlı Qüvvələri dünən may ayının 27-sindən 28-sinə keçən gecə atəşkəsi pozaraq Naxçıvan Muxtar Respublikasının Babək rayonunun aşağı Buzqon yaşayış məntəqəsi yaxınlığında mövqeylərimizi atəşə tutub. Müdafiə Nazirliyinə verilən məlumata görə hadisə nəticəsində hərbi qulluqçu əsgər Muradov Elxan İlxamoğlu çiynindən yaralanıb, yaralı əsgərimizə ilkin tibbi yardım göstərildikdən sonra qospitala köçürülüb. Hərbi qulluqçunun həyatı üçün təhlükə yoxdur. Müdafiə Nazirliyinə verilən məlumata görə düşmən cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır. Baş vermiş insidentlə əlaqədar Azərbaycan Müdafiə Nazirliyi Naxçıvan sahəsində vəziyyətin nisbi gərginləşdirilməsinə görə məsuliyyətin tam şəkildə Ermənistanın üzərinə düşdüyünü bildirib. Ermənistan tərəfini təxribatlar törətməkdən, vəziyyətin gərginləşməsinə səbəb olacaq digər addımlardan çəkinməyə və məsuliyyətli olmağa çağırılıb. Azərbaycan-Ermənistan sərhədində baş verən olayla bağlı Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama yayıb. Açıqlamada deyilir ki, Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən məlumat verildiyi kimi may ayının 27-sindən 28-sinə keçən gecə Ermənistan Silahlı Qüvvələri Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Babək rayonunun aşağı Buzqon yaşayış məntəqəsi yaxınlığında yerləşən mövqelərini atəşə məruz qoyub. Nəticədə hərbi qulluqçumuz əsgər Muradov Elxan yaralanıb. Ermənistan tərəfinin son günlərdə Ermənistan-Azərbaycan dövlət sərhədi boyu törətdiyi təxribatlar, o cümlədən sərhədin Naxçıvan sahəsində Azərbaycanlı əsgərin yaralanması bölgədə vəziyyətin gərginləşməsinə xidmət edir. Bölgədə yaşayan bu eskalasiyaya görə məhz Ermənistan cavabdehdir. Ermənistanın təxribat əməllərinə dərhal son qoymağa, sərhədlərin toxunulmazlığına riayət etməyə və bölgədə vəziyyəti gərginləşdirən əməllərdən çəkinməyə çağırırıq, deyə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. ABŞ Dövlət Departamenti Ermənistan-Azərbaycan sərhədində baş verən olaylarla bağlı bəyanat yayıb. Bəyanatda ABŞ Departamenti Azərbaycanın bütün hərbi əsirləri və məhbusları dərhal sərbəst buraxmağa çağırıb və beynəlxalq humanitar hüququn məhbuslara insani rəftarla bağlı öhdəliklərini xatırladıb. Vaşinqton Ermənistan-Azərbaycan arasındakı beynəlxalq sərhədin müəyyən olunmamış hissəsində hər hansı bir hərəkəti təxribat və lazımsız hesab edib. Bəyanatda bu məsələyə toxunularaq deyilib ki, hər iki tərəf əvvəlki mövqeylərinə qayıtmalıdır və qeyd olunmamış sərhədin hərbiləşdirilməsi və minaların qoyulmasını dayandırmalıdır.
ABŞ dövləti Dağlıq Qarabağ münaqişəsinin uzun müddətli siyasi həllinə nail olmaq üçün tərəfləri ATƏT-in Minsk qrupu həmsədrlərinin himayəsi altında ən qısa müddətdə substansiv danışıqlara qayıtmağa dəvət edib. ATƏT-in fəaliyyətdə olan sədri və İsveçin Xarici İşlər Naziri Annelin də Ermənistan-Azərbaycan sərhədində vəziyyətin gərginləşməsi ilə bağlı şərh verib. O deyib ki, Ermənistan-Azərbaycan sərhədində insidentlər haqqında üst-üstə gələn xəbərlər onu narahat edir və bütün həll edilməmiş məsələlər dinc şəkildə danışıqlar vasitəsilə həll edilməlidir. Linda deyib ki, ATƏT kömək etməyə və dialoqa imkan verən mühit yaradılması üçün etimadın möhkəmləndirilməsi üzrə tədbirlər görməyə hazırdır. Ermənistan Xarici İşlər Naziri Aray Vazyan istifa verib, bu barədə Nazirliyi Mətbuat Kahibi Anna Naqdalyan özünün Facebook səhifəsində məlumat paylaşıb. Nazirin istifa verməsinə səbəb isə Nikol Paşinyanla arasında olan fikir ayrılıqları olub. Xatırladaq ki, Aray Vazyan 2020-ci il noyabrın 18-də bu vəzifəyə gətirilmişdi. Prezident İlham Əliyev bugün azad edilmiş Ağdam şəhərinə səfər edib. O, Bərdə Ağdam avtomobil yolunun ilk yaşayış binasının və Ağdam sənaye parkının təməl qoyma mərasimlərində iştirak edib. Prezident həmçinin Ağdamda dağıdılmış bəzi tarixi abidələrə xüsusən Qarabağ xanlığının banisi Pənahəli xanın iqamətgahında yerləşdiyi imarət kompleksinə baş çəkib. Bu arada prezident Ağdam rayonunda Ağdam sənaye parkının yaradılması ilə bağlı fərman imzalayıb. Fərmana əsasən Ağdam Sənaye Parkı sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün zəruri infrastrukturu və idarəetmə qurumları olan müasir texnologiyaların tətbiqi yolu ilə sənaye sahəsində rəqabətliliyi məhsul istehsalı, emalı və satışı, habelə xidmətlər göstərilməsi üçün istifadə edilən sahibkarların səmərəli fəaliyyətinə və inkişafına kömək edən ərazidir. Ağdam Sənaye Parkının fəaliyyətinin təşkili, idarə edilməsi və inkişafı ilə bağlı tədbirləri Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin tabeliyindəki iqtisadi zonaların inkişafı agentliyi həyata keçirəcək. Ağdam Sənaye Parkının fəaliyyətinin təşkili məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulmuş vəsait hesabına Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyinə ilkin olaraq 500 min manat ayrılıb. Eyni zamanda Ağdamda Zəfər Müzeyi və Açıq Havada İşğal Müzeyi yaradılacaq. Və sonda səbaha olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə may ayının 29-da Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən olacaq. Arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 15-19, gündüz 25-29 dərəcə isti. Bakıda gecə 16-18, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm. Civə sütunundan 753 mm civə sütunə dək enəcək. Nisbi rütbət gecə 70-80, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 18-23 dərəcə isti olacaq. Sabah metroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da metro əsas insanlar üçün əlverişli olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.